Ama kaç yıldır özür takdim edin? Həsən Oxulu Hidayət kızı. Aha. 1950-ci ilə. Özüm də Avulbəyliyə 18 yaşımdan mən oraya gəlin gəlmişəm. İndi də hal-hazırda... Hal-hazırda yaşadığınız ünvana. Yaşadığım ünvanda yaşayıram. Yoldaşım da orada yaşayır. Üstünüzə sağlıq dünyasını 2006-da dəyişirdi. Aha. 2007-də, o dəyişir 2006-da qaynanım dəyişir. Bizim mübahisəli, mülkümüz mübahisəlidir. İndi əvvələ siz, məsələtdə, sizdən əvvələ sizin başdan arqışlarda duran və evinin bütün əməkdaşlarını təbrik salamlayıram. Təşəkkür edirəm. Salamlayıram. Mənim çıxışımı çıxış zamanı yaratdığınız üçün bundan xoş məlumat və sizə, özünüzə təşəkkürümü bildirirəm. Mərumunuz edirəm ki, mənim həyat yoldaşım Həsənov Sadir, Məmməd Sağoğlu uzun müddətdir vəfat edibdir. Mənim mərumat üçün bildirirəm ki, oğlu, iki oğul bir qız anasıyam. Hal-hazırda qızım ayrı yerə ərə gedibdir. Evlatların ailəlidirlər, qızım ailəlidir. Məkanda yaşadığım hal-hazırda məhrum həyat yoldaşımdan qalan Həsənov Arif Məmmətağı oğlu mübahisəli məkanda bir prezidentdə olan həyatda yaşayırıq. Yəni mübahisəli ailədə bir prezidentdə yaşayırıq. Xatırladıram ki, Həsənov Arif Məmmətağı oğlu Azərbaycan Xalq Cəbhəsinin fəal üzvlərindən biri olaraq yaşayış yaşamış Tovuz rayonu xalq cəhətinin qurucularından biri olmuşdur. Bundan məhərətlə istifadə edərək, mərhəmətlə istifadə edərək Həsənov Məmmədağı oğlu bizim ailəmizin müqayişəli şər qıytan aparaq bizi mülkiyyətdən çıxartmağa başlaymışdır. Keçmiş xalq cəhətinin hakimiyyəti bürüdün. Məhkəmə olanda sənədləri düzəldir. Hal-hazırda mənim yoldaşım Həsənov Sabiri 15 sıfı həbs edib. Həmən cəhəti bürüdün. Zadın qayrımın təşəkkür adı ilə, təklif ilə. Bu ilə quruculuq saxta sənədlər, ondan istifadə edərək saxta sənədlər düzəldir. Təhvil etmişdir bizi məxsus olan torpağın. Məhkəmə bizi məxsus olan torpağı torpaq sahəsini mülkiyyətimizi əlimizdən almağa başlamışdır. Oğlumu şərləyərək həbs etdirmək istəyirdi. Oğlumu biz bezib Azərbaycanı tərk edib getdi. Hal-hazırda müasir mülkdə tək tənha yaşayıram. Hal-hazırda tənha yaşayıram mən. Evlatlarım isə Həsənov Sadir, Həsənov Arif, Məmmətağı oğlu şər qoytanla çıxardıqdır. Hərəkətlərimizdən cana gəlib getmişdir. Tərk edilmişdir. Və həyat tərk edib getmişdir. Ona qeyd edirəm ki, yuxarıda yuva müqəddəs, onu daha qeyd edirəm ki, yurt yuva müqəddəsdir, toxunulmazdır, məkan sayılır. İndan ordu, doğma ev eşiğindən özünü oğlum didərgin salıb gedirdi. Yəni ki, yurt yuvasından didərgin tutub mənim oğlum. Mən də narahatam. Gecə gündüz yuxum yoxdur. Oğlumun orada mənim orada yuxum yoxdur. Oğlum deyir, ay mama, gecə yuxu yatma, gələr səni öldürərlər. Həqiqi də mən yatmıyorum. Allah gözüm aynalarda qalıbdır. Arif mənə deyir ki, səni ölümü mənim əlimdədir. Səni öldürəcəm. Deyirəm, hökumət var. Nə təröldürə bilərsən? Aynilə elə müsahibə verin də, siz o yəni, yazdığınızı normal oxu, elə belə normal danışsınız. Mülk məsələsi yəni nə ilə bağlı olur? Niyə bu mübahisə yaranır? Saxta vəsiyyət vəsiyyətnaması düzəldir. Saxta vəsiyyət vəsiyyətnaması da 2006-2008-də yoldaşı Həsənov Sabir Məmmədtağı oğlu verdi. Hava sütün bilirəm bunlar əslə.
Hə, onu verdi məhkəməyə. Məhkəməyə verəndə ekspertdən kağız gəldi ki, məhkəmə yolladı. Bizim təşəkkürümüz də yox, özü. Dedi mənim də, dedi anam buraya gəlsin. Niyə gətirmişsən ananı buraya? Bax, bu vəsiyyətnamə təfsir nədir? Həmin məhkəmə ilə sual verdi ona. Dedi ki, anam xəstədir. Dedi, xəstədir onda. Mənim də etirazım var qardaşın da, iş ekspertə getməlidir. Ona görə yollandı şəxsən. Ana məhkəməyə getmədi. Ona görə, bax, Allah haqqı. Ondan da gəldi məhkəmədən də, oradan da ekspertdən kağız gəldi ki, ananın imzası qoyulur, araşdırma vardılar. Ananın imzası qoyulur. Onu da, bax, o tərəf əlində, neçə 83-dən, 2006-dan yoldaşı verənlər, əlində hər yer. O məhkəmələr də kişiyə qoyun geyindirir, puldan alır, qərar verirlər. Mən də qalmışam bizdə. Şəxsən indi mənim özüm. Bu müddəti keçmiş qərar alıbsa, aliyyə də burada da pul verdi aldı. Müddəti ki, zarzat daşlı Rəşad mənim əlimdən buzar. Deydim Rəşad, bu mana bir şey eləyən kimi Allaha onda olsun səni burada sürtünə çəkəcəm. Rəşad çıxdı gitti, öz zamana dedi bulun, iddia müddətini təhsil edə, onu düzəltdiyi sənətdə ləm olacaq. Həmən Rəşad özü mana dedi. Buna da qərar verdi, bu da aliyyə afiliyyəsi verdi. Afiliyyəsi mən deyim. Rəşad kimdir, hakim idi. Hakim idi o da, hə, pul baxdı, verdi. O da getdi, elə dedi. Ondan sonra, bu müddəti keçmiş qərarı olandan sonra, bax, məni döyüldü seçqamı, hamısını vermişəm, heç kəs baxmıyor. Ondan sonra da daha qaldı, bu baxılmaz işə. İndi zəkiyyatı müddət keçmişlə, mənim başıma bax, boyuna keç, mülk mənimkidir. Ondan da... Bu dövrədə mülk istəyir, yoxsa necəsin? Şirk var, mən tərəfi də, aynandan qatar verir. Balaca bir otaq qalır, o birilərinin də adını yazır. Mənim yoldaşım tikib qarı puan olur. Sənətlərim var da məhkəmiyyət var. Ama siz bizə o video süjet göndərmişsiniz də. Biz o video süjetin, yəni təqdim edilməsində narahatçılığımız yoxdur ki, biz bu müsahibiyə onu verək. Verdinə, mən göstərmişsəm, onun qazı mən qurubdur. Göndərmişsiniz, siz də baxınız olsun. Mən hasarımdan tükür qapımda heç nəyini qapıram. Hündür çəkmişəm də, heç bu aramızdan çəkmişəm də. Niyə o tərəfini seçqalıyıb, bunu ora baxan olayı gəlib ona. O hasarı pulayım mən, mən ölümün həmin kişiyəm, həmin arvadıyam. Nəyə görə? Mən darvazama kimi bağır saxa deyim, mən gəlmişəm nəvərlə, darvaza yarım saat açmayıblar. Aşağısı qaynım öyle bağlatdırır. Məni bağışda ifadəmə görə deyirəm, mən burada kərək heç yaşamayıram ha. Yəkisə qadın böyle dim bağlanır darvaza. Mənim yoldaşım düzəltdiyi darvazayı bağlatdırır mənim qaynım. Mənim qaynım bana çox işkəncə verir. Nə polis baxır, nə? Geçmişəm dünən polisə. Deyirəm ki, mən təhlükəsiz üçün, mənim icazı gəlir, məktub gəlir bana, nəzarətdəyəm. Çatkovu zəncəyik yandadan var, deyir ki, buraya gəlir ki, gət buraya deyir onu. Deyəsin, arvazı çıxarsın, məni saldı. Məni kişiyə kəlmə danışdırdı. Dedim, niyə o sözünü deyir? Deyir ki, eşdə vətəndaş gözlüyür. Dedim, nə səri, bəlkə mənim ağlım azıb, qoca arvadam. Gəlib yalan ifadə verirəm, gedin yerində baxın da. Ya adam yolluyum sizə düzgüncə, mən yalan deyirəm, dedim, qoca arvadam, ağlım azıb. Dedi ki, bana, qayt görək. Dedi işte vatandaş görür çıxı ile çok böyle söylüyor bayrını da bildirdi işte. Ne diyeyim ben buna? Ne diyeyim ben buna? Aklımı hukumu hiç alıp da orada bildirdi. Diyebilmirim. Geçsin gözü memurcu kapım ne güzeldi. Niye bakmıyor reisle bakmıyor. Pede değiştirdi burada. İslam oğlunu tutturordu. Şırrat tutturordu. Gücünle tutarmışam uçağımı buradan geçmişam. Ay derdiniz alayım valla. Gücünle. Akırdan bana diş çöktüler, üzül isteyen kim oldular ki 15 gün uşağım aktarışlı oldu. Özüm gizlettim uşağı. Getmişik belə zadı göstermeye, telefonda çektiğini oğlunu göstermeye. Bayağı sılam oraya zad eylerdi. Gezer buna protokol yaz bunun oğluna. Pasportu çıkarsın verdim ona yaz günü. Eğer yemeseydim derdim alayım. Mən uşağımı badıvala sarardı kolumdan. Ne kadar bilerdim? Ne diye bilerdim? Diyem yok, olum yok. Akıl uşağa dedim dersin Ali, protokol yazdırdım ki sakitli olduk. Kaç burada, kapı uzadına. Uşağı kaçırmışam orada. 15 gün uşağa karşıya verdim. Uşağım hiç dinlemiş, neye göre karşıya verdim uşağım. Akılda paskovların böyüğü, Namik'e kadar zeng ederdi. Ben bir reis çaktır gelmem. Dedim orada kanun yok, geç verin ben onların kaybına. Ne sıramı çağırsın ellerim. Ne Namik'in kılavrımızı çıkıp bak Namik'e çağırsın. Ne reisin, hiçbiri kaybına gelmedim. Sonra beni Namik yalvardı ki, mən kızımcadan qoşudaydım, dərdin alın mənim ciddiyilə, gəl, gəldim. Çaskov, səfər dinləyəm, səfər çaskovların böyüyü. Qucaqladı üzümdən öptü, mənim filanın otağına pardı. Dedim ki, atırım, görsəyiz, dedim, onun yanına mən nəyə gətirirsin? O geyrətsiz, şərəfsiz, reisin mabini dedim, geyrətsiz adamla nərlənərmi?
Mənim oğlumu tuturum dedim. Necə görüşürəm mən onunla? Necə görüşürəm? Özüm haqqadar qalmalıdır mən onunla görüşməyinə dedim. O pul alıb ki, mənim oğlumu tuturmaqda. Axır dedilər ki, sən düz yol tutursan, biz səhv ol. Uşağımı onunla aramışam. Xəyal. Xəyalın səhvini yazdırmışam. O da gəlib. Ax bağlı. Vaxtına kimi gətirmişam. Ay məlum, mənim yeri sənədlərim var. Xəyal kim? Suadın məhkəmədən işə baxan icrası. Səhvini yazdırmışam. Deyir ki, deyir ki, ay bu akıstan, mən akıstan nazirində içmişəm, mən nələr, mən televoy arvadam, pulum yoxdur deyə həll edəmirəm. Nazirlər gələndə qoy bunu deyəm, onu edəm, akıstan, mən 10-cu adamıydım, məni çarı bıraxmadılar. Sürzak, İslam, buradakı rəfat, çıxayanlı, oraya zək çardılar qarvar çarı bıraxmayla, amanın bir günüdür. Orada lövfə, onlar loğman, məhkəmələr orada, könül orada. Qutlar orada oydu, mənim də 10 il baxılmamış saxlanılan işlərim orada oydu. Deyirlər, arvadı bıraxma. Siz gəni iddia edirsiniz ki, sizin işlərinizi onun baxılmamış saxlayırlar. Baxılmamış saxlayırlar. Mən Aksaba Naziri 2015-də getmişəm ki, həmən qalim, sənə səhəmiz ötmüşəm, gedim şikayət edim Allah haqqı. Dəli zəhərlər, yəqin ki, anamız, yəni Aksaba Naziri deyəndə, Ədliyyə Naziri Fikrət Məmmədovun Ağstafada vətəndaşlarla görüşə gəlməsini xatırladı. Düzmü deyirəm ona? Bəli, düz deyirsiniz. Buyurun. Məni uzaq buraxmadı. Polisdə oranın, buradakilər tapşırdı, oranın rəisinə ki, o arvadı içəri buraxmayın. Mən oğlum da, o şeyə gələn oğlum yanımda idi. Dedim, burada özümü tutaq, bir şəhir edəkəm, bir şey edəkəm, çığırlar, oğlumu tutaq, qarışaqlar. Yenə də oğlumla qorxdum Allah haqqı. Yox, sözüm pəni olsam, eləyəydim, heç görəcəydim, orayı dağıdım. Oğluma görə eləyənmədim. Məni buraxmadılar içəri. Mənim dünya iddia müddətim keçmiş qərarını verir məhkəmələr. Kör gözləri oldu ki, mən nazirliyə yetmişdim. Eşitsinlər, bilsinlər. Prezidentimə çalsın bu dərdin alayım. Prezidentə çalsın ki, oraya getmişəm. Atan xidmətdə tariyel istəyir. Yazan oydu, tariyel deyil, bu sən 10-cu adamıydın. Niyə buraxmadın? Dedim, rəis zat buraxmadılar məni. Danları deyəcəydim deyə, ona görə. Məni buraxmadılar orada, mənim niyə iddiyat müddətim keçmişim, verib rəxat, rəxatlama qoyulmalıdır. Gəlib nə qapıma baxmadı, nə sənətlərimə baxmadı. Qaynənəmin hal-hazırda diskisi də var. Verməyib heç nə, diskinə də baxmırlar. Mənə Fasil müəllim dedi ki, Ali məhkəbədə onu da dağlayırdım. Dedim, sizin qərarınızdan sonra mən döyüləcəm. Həmin şəkilimi də yolladım. Dedim, gördünüzmü? Ali məhkəbədə sənətlər təmiz, hamısı qaydıq bu gəlibdir, müəllim. Budadır, qafir mənim dedi, buyurun, mən hələ birinci dəfəri görürəm ki, sənətlər buraya gəlib, bunu da çıxardım. Sənətlər buraya gəlibdir. Mən birinci dəfə görürəm, deyim, qafir mənim, mən oruç ağlayırdım, mən sənəti günahsız ilə ölürəm, dedim. Qanımda da günah, onlar onun üçün sənəti göndəyib, yoxlama gedəndə oradan çıxmadır. Buradadır, sizə qaytarıb, siz düzəltməlisiniz. Mən də indi deyə bərpə vermişəm. Qafir mənimə dedim. Qafir müəllim maşına mindi, gəlib mənim şəraitimə baxdı, öyümə baxdı, deyir ki, niyə bu məhkəmələr baxmıyordu, bu baxıyordu. Mən onun üçün Qafir müəllim yaxşı hakimdir, çox gözəl hakimdir. Şəxsən Qafir müəllimin qəbuluna gedəndə mən Allaha and olsun Qafir müəllim sahab ikinin yaş olub, görülüb, baxdı. Ahali ilə məşğul olayı, vətəndaşdır. Ay Qafir müəllim, deyə vətəndaşı bıraxan bilir bunu. Gözdə səni sonra da yola salaram. Gör, nə səni gözəl hakimdir. Nüfəl müəllimə deyirəm ki, ay Nüfəl müəllim, zəruri sənədlərini gətirinmi? Familə deyirəm ki, o, sosdan izləyirəm məhkəmələrə. Məhkəmələr sosdan izləyirəm familə, neçə ildir? 10 ildir, baxılmamış, sənətə qol çəkin. Sosdan izləyirəm məhkəmələrlə nə? Deyirəm, ay familə, küpət, buza böyürüm, durursan, qolcu gəl, niyə sən də mənim əzabımı sən biliyirsən, niyə eləyirsən? İndi mənlə, mənim belə baxır, sosdan izləyirəm qolcu, düz deyirəm, məhkəmələrə pul al, verən odur. Dərdim alayım onu. Məni yazıq günah qovlar. Sən könül müəllim, burada qovalandan qız alır. Mənim bu qaynımın qohumundan. Könül kim idi? Məhkəmə könül. Mənim könül. Neçə dənə qərarı var. Neçə dənə qərar qovdu. Könül. Hə, mən gedirdim, ay müəllim, mənim işimə bunu baxın. Baxın, sənətlərimi gətirmişəm, bunu qıxarayım, ölər eləyərəm, uşağım yazıqdır. Deyirdik ki, yox, cinayət işinə baxmıyor. Könül də deyil, Nüfəl də deyil. Hamısı deyil, əsas də sənin qəhrəmanı yolçu olur. Yolçu gəldi, qaynənəmə də danışırdı, Allaha onu dozul qapıda. Qaynənəm deyir, neçə yaşı var? Yolçu da hakim olur. Hə, yolçunun hakimlə, əsas ekspertin sağlığı onda gəlmişdi. Gəldi, danışdırdı, pilləkəndə durdu, danışdırdı. Dedi ki, buradan kimi çıxardıysan? Dedi, mən heç kimi çıxartmıyorum, ikisinə də verirəm. Ay yolçu müəllim, ay səni yarı yolda qal, sən niyə gəlib bölmədin? Niyə gəliydin, yeri bölüydün? İndi də üç yerə bölməyə dərdə vermişəm, həmən qafil baxıb.
Sizden gelip soruşa bilirsiniz ki, görün düzdür mü yalandır, ben bir tane yalan ifade vermiyorum derdime. Şəxsən üç yerə bölünməyə bu qədər etiraz yazdı qanun. Bilmirəm bunun fikri nədir etiraz yazır. Və mən nə armalı? Nə etiraz yazdı? Etiraz edirəm bölünməyə üç yerə. Üç yerə bölünməyə. Niyə? Qanun təhrar, nə bu yazır. Etiraz edir, onların örgəsi mənim üstümə saldırır. İkinci dərsəlik götürməkdir. Getim asan xidmətə Bakıdan gələni. Deyirdim, mənə deyir ki, sən gəlirsən gəlin qanun. Gəlin bura bax, sən mənim gəlin gətirməyirsən. Mən hamıdan qabaq gəlmişəm, hamıyı, mən üzvü olmayanı parmağımı üzvü taxıb gəlin gəlmişəm, oraya gələn gəlinlər. Evlərini fikir hazır. Şəxsən Tamuzun yanından məhlənin əyəğində olanın suyunu da açmışam. Allaha and olsun ki, soğuzumuz yox idi. Ondan sonra hoz dikilib, Bakıdakı qanun, mənim yoldaşımı çağırdı, dedin, sözü buraya da çağırdı. Dedi nədir, gedi ala, bu pulu sağa verirəm. Gedirsən, simində alır qapıya yığırsan, daşını gətirirsən, ustasını gətirirsən, yeməyini alırsan, bu gəlinə qoz tükürür. Qoz mağa tükürür, qaynımın qadınla, məsləhatınla. İndi qaynım deyir, qoz anam tükür, qoz da mənimdir. Qazı döyüm əlimdən almışdı, onu da qaytarmışam deyir. Qozu da mən qaynımla yoldaşım tükür, nəyə görə gəlinir o? Ben mən belə ölürəm, məhkəmələr gəlib bağlı araşdırmayın. Qonşular hamısına qol çəkir, sənətlərimə, bazmalı verməyə, öy dikməyinə yoldaşımın. Ondan sonra kənd soveti verib ki, ev eşik ananın adı olmağına baxmayaraq, adil evi tolluyub, hırsalıyıb, dörtlük belə bax, bu boyda qırmızı tərbisiyyidir. Qırmızı tərbisiyyidir, o üstü yatdığı, nə yollaşım üstü qayıtdırdı. Kənd soveti də Anaydı konkret olaraq yəni... Məhkəmə sorusu verir, məhkəmə sorusu verir. Yox, başa düşdüm, bizim suallarımıza cavab verin biz qısa olaraq, yəni sistem... Yəni siz bundan sonra hansı adımlar atmaq fikrində? Bizdə mən bundan sonra bu adımları atmaq fikrim budur ki, mənim yurdaşımın zəhməti özünə verirsin. Mənim yerimi yurdum, o deyir sənə az üstür, üst ot dördür. Mən niyə az götürürəm? Nə qədər torpaq sahəsi tutur? 30 ot torpaqdır. Mən də hər hansı 30 ot torpaqdan niyə məsələn sizə az 11 ot? Bilmirəm. Bax, üzüm dərməyə getmişəm bu məhliyə görə. Şəhid bir qardaş verirsəm mən torpaq uğrunda. Nəyə görə mənə zaxta gedər? Nəyə görə xəstəliyə tutmuşam, nəyə bu xəstəliyə tutmuşam, özü qaynım edir mən. Mən məsəl üçün hər şeyi qırıb dağıdım. Oraya balta qoymuşam, uzaq qoymuşam, pəhrəmi döydülər bu avazlar, tamam tutsurayım, qoymur, mən heç də, amma özü hər şey edir. Mən tək, mən oğlumu da qoymur, mən tənifə qalıyorum, hər şey edir dərdəmari. Bunu, mənim prezidentim haraya baxır, prezidentim 30-27 ildir əzab çəkir, mən 37-40 ildə əzab çəkirəm, ay həməliyi. Əgər mənim bu işimə, səhətimə səhət verməsən, gəlib orada aparatiyin qabağında, idarəyin qabağında özümü yandırdım, ya da atayın üstündə od vuracağım, dedim üstümə. Mənim səhətimə səhət ver, Arifam Əliyev. Mən sizə məktublar yazmışam, yoldaşına yazmışam, gerək şey olmaz axı. Deyirlər ki, İlham prezident döyür. Niyə prezident döyürsəm, dəmir yumruğa qurban olum. O boyda Qarabağımızı aldıq, mən o Qarabağla fəxr eləyirəm. Fəxr eləyirəm, indi səndən ki, sən də, siz də mənim bu Qarabağımı da alın verin. Bu Paşinyanı, Azərbaycan Paşinyanıdır. Atasının anasının başlasını dəyişin, o Paşinyanı ermənilərin başlasını dəyişin. Şəkillərini yollayacağım, ay sən Əliyev sənə. Bax ilə görsün, sən düzgün qanun verdi ki, mən də düzgün qanun tələb edir, düzgün sözlər deyirəm. Ay sənə qurban olum, əgər burada sığınacaq verməsiniz, mən Türkiyədən sığınacaq simoriyidir. Mənim səsimə səs ver, ay İlham Əliyev, ay Mehriban, ay daxil işlər oradan, ay prokuror, niyə baxmıyorsunuz bu işə? Pulu olmayanı öldürürsünüzsə, gəlin kasıbların hamısını gülləliyiniz də, niyə erməni gülləliyiniz, siz özünüz gülləliyiniz də, niyə gülləliyiniz kasıbları? Pul, yaxşı pul verin, yaxşı sərəksizlərdir, sizin də pulunuz olsun də, mənim pulum yoxdur deyə ölməliyəm. Damın altında, mən üç evladım var, iki oğlum, bir kızım. Mən niyə sonsuz qalmışam damın altında? Onun üç kızı var, üçü də ərə gedib. Özlərinin hər yerində evi var, başqa yerdə evi var. Burada qızlarının ikisi də bu yurda yerləni var. Mənim kızım ərə gedib, nə öz üstümdə döyük, nə balaları. Oğlumun birini ayırmışam, nə oğlum üstümdə döyük, mən tənab bir dənə oğlum yaşayır o üstümdə. Bunun saxta sənətləri niyə yoxlanırmıyır? Nə boyda adam yaldırır üstünə belə. O biri qaynım ölür gedib. Onlara bilirəm ki, mən qanunu onlara torpaq tutmuyor. Onu boşuna yazdırır. Amma o şəhər sovetinin, indi görmən başını çəkmişəm çəkili göstərəcəm. İndi get, bax orada da onu tutaq çəkdirəcəm, deyəcəyik. Onun pulla düzədir. Məni kimlərin öyünü yığır, məni kim anaların gəlinləri ağladır, öyünü yığır ki, bu bildiyi. Ağzında bağlı vurur. Mən deyək, quş quşdur, quşu yazılır, hələ mənim cavab yoxdur, öyüm yoxdur. Bir çırıqdan da qalmışam. Qoçaq adam, ərim qoçaq olum, özüm qoçaq olmuşam. Vallahi mən
düz də qalmışam. Qayının Həsən o Arif ilə məsağa idi. Hamsın dərdin Arif. Mənim oğlum düzdə niyə pulsuz qalır mən qapıda? Niyə evladım orada tarif edir qayın ama gecə gündüz yatamıyorum. Mən ona tarif edirəm ki Allah görürüm tölvəli başına nə iş gəlir. İkinci qrup xəstədir mənim uşağım. Ayrıham Əliyir, haraya baxırsan? Məni kimi ananın fəryadını, səsini eşit. Bir qəlif gəl yolla buraya. Mən 2011-də döyüb qazımı qayınım almışdı. Sana məktub geçti. Deyirlər baxmır İlham Əliyevicə. Ama İlham Əliyevicə baxır. Mən deyirəm baxır. Ona geçir. O qabaqdakı məmurlar yollamır sənin əlim o işi. Sənə sənin əliyə geçsə dünyayı dağıdansan bilirəm. Mənim 2010-da Daxili İşlər Naziri Selman Məmmətdərov yolladı. Geldi mənim üstümü, qazımı daldı verdi. Çok sağ ol, sağ teşekkür ederim. Qazımı özüm əlimdə istedim, o da ayrı qaz çek. İndi mənim bu işimə də sarır. Haraya bakırsan, ay prezidentim mənim. Mən anayım, ya ağlar qovsam, ya o evladı olur, damın altında sonsuz qalıram. Oğlumu tutturur deyə, oğlum Rasiya qaçıb gedim. Onun əlindən şəhərini böyük. Arvadı qolunu gərdi, qolçunu gərdi, yalanlar şərləyir. Belə də Allahsızlıq olarmı? Mən niyə eləmirəm? Mən niyə qaynımı şərləmirəm? Niyə eləmirəm? Sistamı söküb vurub, yenə də məsəl üçün ərzəmi geri götürürüm ki, görək, barışaq, yenə barışmayır. İki dəfə mən, üç dəfə döpürüm, şikayətçi olmamışam Allah'ın olsun. Qızım çağ olanda döyülür, qızım 41 yaşı var. Gör, mən nələr əzab çəkəcəm. Həsənov, Məhəmməd, Arif oğlunun adına. Bu ortada adam öldürüb gəlib, qaçıb gəlib, gəldi də bu adını dəyişdi. Bu belə şəhətçidən də pisdir, haramzadadır, qurtdur bu adam. Dərdin Arif, evləndən pisdir. Gör, sənin millətin içində nələr adam yaşayır, ay İlham Əliyev xəbərin yoxdur. Analarımıza nələr əzab verir, xəbərimiz yoxdur. Məhkəmələr hazı qanunla istəyir. Mənim Kamil müəllim var, pasport stonda işləyirdi. Adam ağzı dəyişdi, tamojundan keçirdi. Oğlu çıxartdılar işdən, pasport stondan. İndi təhqiqatçı deyir. Ay prokuror, hazı qanunla oturdursunuz onun qanun stonunda. Mənim işimi yenə gəldi burada, cinayət üçün rədd elədi qanunla. Qanunda oturandım onu oturdursunuz. Kamil müəllim. Nüfəldir, könüldür, ondan sonra yolçudur, Zeynaldır, Loğmandır, hamısı bana dağ çəkib, pulum yoxdur deyə. Ha, niyə otururlar onlar, gene mən, indi könül şəmsirə qanaqla deyir, deyir, şəmsirdə oturubdur. Niyə mənim, deyirəm ki, mənim üstümə baxın, çağızıma barıram, bunu həll edir. Deyir, yox, bu cinayət çıxıdır, prokuror baxır. Gecəyirəm, saparıram prokurorun qabağını, bəlkə də buradan zəng edirlər bir-birinə, ona da mən, deməli, prokuror da deyir, bu mülkişdir, məhkəmə baxmalıdır. Məni futbol topu kimi oynadırlar, ay dərdin Arif, bu topu vurur, bu qola salır, topu vurur, bu qola salır. Mən belə olmuşam, mənim müddəti keçməyibdir, mənim işimim, mənim xatmıyırlar, indi müddəti keçmiş qərar alıb mənim qanim. Nə səbəb alıb, nəyə görə alıb? Mənim iddiyam bərk olmalıdır, xaric deyilirəm mənim, verilsin oraya. İlham da qarışsın, prokuror da hamısın. Mən məhkəməyə iddia vermişəm, özü qatil müəllimdədir. Mənim iddiam bərk olunmağa maaş kömək olsun. Mən sizdən onu istəyirəm. Özgə nə istəyim, dərdin Arif? Dərdin zəyiflər, bu gördüyümüz bu sənətlər topluluğu, bu xanımın bizə təqdim etdiyi sənətlərin çox kiçik bir hissəsidir. Bu görünən bütün bu sənətlər hamısı məhkəmə. Qətnamələri və şikayətlərin bir hissəsi. Və hələ olsun qədər nə qədər var, baxın, dəyərləndirənlər. Və biz də öz adımızdan və eyni zamanda qanunvericiliyə uyğun olaraq müraciətlərimizi davam etdiririk. Ancaq biz bir tərəfin müraciətləri ilə bu yola çıxmışıq, digər qarşı tərəfində mövqeyini qarşı tərəfində mövqeyini dinləməyə hər zaman hazırıq. Təki qarşı tərəf bizimlə müsahib olmağa qərar versin. Son olaraq Quran evi TV üçün mətləb əsənini son olaraq bir daha xatırlatmaq istəyirik ki, qarşı tərəfin mövqeyini dinləməyə hər zaman hazırıq. Məlum, qoyun mənə ona çıxış edir ki, mənim etirazım yoxdur. Taxta sənətlərini gətirsin, yazsın. Elə deyə bilərəm mən. O zaman, biz təşəkkür edirik. Taxta sənətlərini gətirsin, gətirməli etirazım yoxdur ona. Bizimlə müsahib olduğumuz üçün biz təşəkkür edirik.